Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Cəbrayıl və Zəngilan rayonlarına səfər edir. O, bu barədə öz Twitter hesabında paylaşım edib. Prezident İlham Əliyevin göstərişi ilə Xarici İşlər Nazirliyi ilə birlikdə diplomatik korpusla səfirlər, hərbi atəşələr və beynəlxalq təşkilatın rəhbərləri ilə işğaldan azad olunmuş Cəbrayıl Zəngilan rayonlarına səfərə yollanırıq deyə o qeyd edib.